Xidmətinin mədəniyyət mərkəzində dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sifarişi ilə çəkilən Şəhadət filminin təqdimatı olub. Filmdə torpaqlarımız uğrunda canından keçən şəhidlərimizin şücaəti radikal dini cərəyanların təsirinə məruz qalan şəxslərin əməlləri ilə müqayisə edilir. Qürur və ucalıq, vətən uğrunda canından keçən şəhidlərimizin həyat yolunu, şücaətlərinin yaratdığı hissləri bu sözlərlə ifadə etmək olur. Onların qəhrəmanlıqları neçə-neçə əsərlərin, filmlərin əsas mövzusuna çevrilir, yaddaşlara köçürülür. Azərbaycanın suverenliyi və ərazi bütövlüyü uğrunda canını fəda edən şəhidlərimizin xatirəsinə həsr olunan növbəti belə ekran işi dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sifarişi ilə çəkilən Şəhadət filmidir. Övlad itirmək hər bir ata üçün çox çətindir, ancaq mən fəxr edirəm ki, mənim oğlum bizim torpağımız uğrunda, millətimiz uğrunda şəhid oldu, düşmənin cavabını verdi, bir daha düşmənə göstərdi ki, Azərbaycan əsgəri nəyə qadirdir. Vətən sağ olsun. Azərbaycanın torpağında şəhid olan qardaşlar, balalar deyək, Allah hamısına rəhmət eləsin. Yəni, onların sayəsində biz burada, yəni, bir iki günü onların haqqında filmlər çəkilir. Bu filmlər yəqin ki, bir uzanacaq, bir neçə illər gedəcək, yüz illər belə, yəni, belə bir şeylər olacaq. Filmin təqdimatında dini qurumlarla iş üzrə Dövlət Komitəsi, Dövlət Təhlükəsizlik Xidməti, Müdafiə, Daxili İşlər Nazirlikləri, Dövlət Sərhəd Xidmətinin rəhbər heyəti və əməkdaşları, Yeni Azərbaycan Partiyasının fəal gəncləri və dini icma nümayəndələri iştirak edirdilər. Şəhadət sənədli filmində şəhid qəhrəmanlarla yanaşı dini fanatizm və radikalizm təsirinə məruz qalaraq bir sıra xarici ölkələrdə ekstremist terrorçu silahlı birləşmələrin tərkibində döyüşmüş şəxslərdən bəhs olunur. Müxtəlif iki amal uğrunda mübarizə aparan Azərbaycan gənclərinə cəmiyyət, onların ailələri, yaxınları və dostları tərəfindən göstərilən fərqli münasibət diqqətə çatdırılır. Filmdə vətənin müqəddəsliyi, onun müdafiəsinin vacibliyi, qəhrəmanlığın gətirdiyi fəxarət hissi təbliğ olunur, digər tərəfdən radikalizmin cəmiyyət, ailə üçün hansı faciələrə səbəb olduğu real faktlarla təqdim edilir. Bugün ölkəmizdə dini marifləndirmə sahəsində biz Qafqaz Müsəlmanları İdarəsi ilə birlikdə çox geniş fəaliyyət göstərməkdəyik. Bu il Prezidentimiz Cənab İlham Əliyev tərəfindən İslam Həmrəyliyi ili elan edilibdir. İslam Həmrəyliyi ili çərçivəsində də həm Azərbaycanda, həm də Azərbaycandan kənarda çox sayılı tədbirlər həyata keçirilir. Elə bu günlərdə Türkiyədə, İstanbul şəhərində növbəti bir tədbir keçiriləcək və bu cür tədbirlər davam etdiriləcək. Gənclərin vətənpərvərlik ruhunda tərbiyəsinə tövfə olan filmin rejissoru və ssenari müəllifi Nadir Bədəlov, məsləhətçiləri dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin müavinləri Siyabı Şeydərov və Gündüz İsmailovdur. Vüsal Nəsirov, Laləmə Mədova, Xəbərlər. Azərbaycanda